Kavuz. Salam Kavuz. İllər boyu qaynar yurtda olmuşsun. Neçə şəhid gedib torpağında, neçə oğul can azadlığı yolunda. Mən bugün sənin qonağımam. Bugün torpağına can vermiş şəhidlərini ziyarətinə gəlmiş. Gözü yaşlı analarının göz yaşını silməyə gəlmiş. Yürəyi bala dərdi ilə yansa da, yıxılan ailəsini qaldırmağa çalışan şəhid atalarına dəstək olmalı gəlmiş. Qardaş həsrəti çəkən bacılara bacı deməyə, qardaş həsrəti çəkən qardaşlara dəstək olmalı.